Bakıda ilk dəfə ovat heyvanat parkı adlandırılan Zoopark 1928-ci ildə Xətai rayonundakı Nizami Park ərazisində açılıb. 1958-ci ildə isə Bayıl ərazisində yeni heyvanat parkı fəaliyyətə başlayıb. 1985-ci ildə torpaq sürüşməsindən sonra Zoopark Bayıldan indiki ərazisinə köçürülüb. Bu kadrlar Bakı Zooloji Parkının əvvəlki vəziyyətində lent alınıb. Əvvəllər ərazinin təmirsiz olması ilə yanaşı, heyvanların saxladığı yerlər də yararsız vəziyyətdə olub. ADİYA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva təşəbbüsü ilə burada geniş miqyaslı yenidənqurma işləri aparılıb. Təxminən 4 il əvvəl edilən əsaslı yenidənqurma işləri nəticəsində Bakı Zooloji Parkı ən müasir səviyyəyə çatdırılıb. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Arzu Əliyeva yenidən qurmadan sonra Bakı Zooloji Parkının açılışında iştirak etdilər. Prezident İlham Əliyevin ölkəmizin inkişafı ilə bağlı müəyyən etdiyi strateji əsasında Bakının dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsi istiqamətində görülən işlərin miqyası ilbəil daha da artır. Son illərdə Bakıda insanların və şəhərimizə gələn qonaqların rahatlığına xidmət edən çoxlu müasir sosial infrastruktur layihələri icra edilib. Yeni park və xiyabanlar istirahət güşələri yaradılıb. Şəhər həyatı müxtəlif layihələrlə zənginləş silməsısırasında adi ictimai birliyin təsisçisi və rəhbəri Leyla Əliyev an təşəbbüsü ilə yenidən qurulan Bakı Zooloji Parkının xüsusi yeri var. Ümumilikdə Aid İctimai Birliyi paytaxtla yanaşı ölkələrdə də ətraf mühitin mühafizəsi və ekoloji problemlərin həlli istiqamətində çox mühüm layihələri icra edib. Bu park dünyada mövcud olan ən zorpaqlı səviyyəsində yaradılıb. Təbii ki, bu layihə postpandemiya dövründə yenidən başa səfər edəcək. Çoxsaylı turistlərin ən çox üst tutduqları məkanlardan olacaq. Yenidən qurmadan sonra Zooloji Parkın kompleksi ziyarətçilər üçün rahat və maraqlı məkana çevrilib. Ümumi ərazisi demək olar ki, 2 dəfə artaraq 4.25 hektara çatdırılıb. Yenidən qurma işləri zamanı ərazidə mövcud olan ağac və kəllərin tam qorunub saxlanılmasına xüsusi diqqət yetirilib. Ümumiyyətlə, avadlaşdırılan və yaşılıq sahəsi artırılan Zorfaqda daha təbii mühit yaradılıb. Digər yeniliklər və müxtəlif əyləncə obyektlərlə yanaşı, ərazidə uşaq meydançası, lektoriya və elektron bələdçi sistemi var. Zorpaq ham o cümlədən fiziki qüsurlu şəxslərin bütün yaş qruplarında olan ziyadətlərini istirahət edə və maariflənnə biləcəyi məkana çevrilib. Əsaslı yenidənqurma işləri nəticəsində Zorpaqın sakinləri üçün daha rahat voleyerlər, akvaterumlar, kontakt zooparkı, suyunlu göl və hovuzlar bəytarlıq klinikası inşa edilib. Heyvanların saxlanıldığı voleyerlər hər növün özünə məxsus ehtiyacları nəzərə alınaraq hazırlanıb və sahəsi kifayət qədər genişləndirilib. 嗯。 Bakı Zooloji Parkının yalnız görünüşü deyil, həm də məram və yanaşmasının yeni olduğu xüsusiyyətlə qeyd edilməlidir. Bakı Zoorparkının əsas məqsədi insanlar üçün canlı aləm, xüsusən də Azərbaycanın nadir faunası haqqında məlumat əldə edə biləcəklər, tədris, tədqiqat və konservasiya mərkəzinə çevrilməsindən ibarətdir. Bu xüsusda Azərbaycan Qırmızı Kitabına daxil olan növlərin təbii populyasiyalarının artırılması və reintroduksiyası baxımından da burada heyvanların artırılması üçün müminbüt şərait yaradılıb. Zorpaqlar yalnız əyləncə məkanı deyil, o həm də elmi maarifçilik müəssisəsi funksiyasını yerinə yetirir. Ümumilikdə Zorpaqın fəaliyyət istiqamətləri ətraf mühitin, o cümlədən nadir və nəsli kəsilməkdə olan növlərin mühafizəsi, çoxaltdırılması üzrə işlərin həyata keçirilməsi, heyvanların müvafiq tələblərə uyğun saxlanılması üçün şəraitin yaxşılaşdırılmasına yönəlmiş tədqiqat işlərinin aparılması, canlı aləm və biomüxtəlifliyin qorunması sahəsində insanların məlumatlandırılması daxildir.